buradadır. Hər biriniz xoş gəlmisiniz. Şübhəsiz ki, bu günləri bir qədər mövzumuz barədə istəyirəm məlumat verəm. Təsadüfü deyil ki, mən stolun üstündə limon qoymuşam və burada da bir neçə limon da bizim süfrəmizdə var. İstəyərdim ki, elə Ulduz xanım, limonun adını çəkmişkən limondan başlayaq söhbəti. Ona görə ki, min bir dərdin dərmanı sayılan bu meyvə, bu sitrus bitkisi, demək olar ki, dünyanın bəlkə olmayan yeri yoxdur ki, orada olsun. Yəni, hər yerdə var, dünyanın hər yerində var. Amma bizdə bir balaca buna əhəmiyyət vermirik. Bizdə bol olduğu üçün və yaxud nədənsə, belə olar ki, həmişə kimin ağacın həyətində hansı ağacdan bol olarsa, görəsən onun meyvəsini yeməz. Ona görə də istəyərdim ki, bu limon haqqında məlumat verəsiniz. Buyuruz. Limon doğrudan da çox qiymətli bitkidir. Yəni, biz hələ qiymətləndirmirik təbiət ki, bizə belə bir bitkini, yəni limonu bəxş edib, biz hər zaman, yəni ilin bütün mövsümündə bu bitki limondan istifadə edə bilirik. Limonun qədim vətəni Hindistandır. Sonra Çinə gətirilib, sonra elə bütün ümumiyyətlə dünyanın hər yerində limon yetişdirilir, yəni əgər iqlim müvafiqsə yetişdirilir. Limonun çox zəngin təbiəti var. Belə götürəndə onun çox da deyil tərkibində təsir edici maddələr, amma olanlar çox güclüdür. Əsas onun tərkibində vitamin C var, limon turşusu var, mikroelementlər var, rutin var, yəni çoxlu miqdarda. Limonun da onun demək əbəssiz etməsinə səbəb onun tərkibində əsas o rutinin olmağıdır. Limonun bu tərkibi imkan verir ki, o bir üzvü həlledici kimidir əsas orqanizmdə. Ona görə limondan bütün xəstəliklərdə istifadə etmək olar. Yəni, orqanizmdən toksinlərin təmizlənməsində çox gözəl bir nemətdir. Limonu həm demək, bütün bitki dəmlənmələri ilə birlikdə də içmək olar, adi halda da yemək olar və yaxud şirəsindən də istifadə etmək olar. Limonu belə götürəndə, məsələn, tərkibində çoxlu miqdarda vitamin C var, amma onu çoxlu qəbul etdikdə o qanı qatlaşdırmır. Yəni, başqa tərkibində vitamin C olan bitkilərdən fərqli olaraq. Çünki bunun tərkibində həm də rutin var, damarlar elastikliyini artırır, eyni zamanda qanı durulaşdırır. Buna görə də limon əksinə qanı duruldur. Yəni, bunu istifadə edənlər nəzərlərinə çatdırsınlar. Və bu xüsusiyyətinə görə də limon əvəzsizdir. Ürək damar xəstəliklərində, aterosklerozda, hipertoniyada çox yaxşıdır. Həm də damarları genişləndirdiyinə görə demək qan təzyiqini aşağı salır. Və limonu hər hansı bir mineral suya sıxıb, bir dənə limonu səhər-səhər istifadə etdikdə hipertoniyanın qarşısını almaq olar. Bundan başqa limonun tərkibində çoxlu qələbi xassəli metallar vardır. Bu qələbi xassəli metalların olması da ona imkan verir ki, mədə bağırsaq xəstəliklərində istifadə olunsun. Yəni, belə götürəndə çox adam elə bilir ki, limon tərkibində turşdur, o mədə turşluğunu artırır. Əksinə, limon demək şirəsi mədənin turşluğunu neytrallaşdırır. Çünki onun tərkibində olan qələvi metallar və qələvi oksidlər mədəyə daxil olan kimi mədə sekresiyan reaksiya gedir və burada qələvi xassəli məhlul əmələ gəlir və bu da turşluğu neytrallaşdırır. Yəni, bunu elə bir stəkan suya, məsələn, bir azca limon turşusu, onu duz şəklində olanda əlavə edib içdikdə, o sadəcə turşuluğu götürəcəkdir. Amma qaldı ki, onun qıcıqlandırıcı təsiri olması onun o limon turşusundan olan təsiridir ki, əlbəttə, mədə yaralarında, səpkilərdə bunu nəzər almaq lazımdır. Bundan başqa, limonun tumları da çox xeyirlidir qurt xəstəliklərinə qarşı. Limonun demək həmin o dənələrini üyütmək lazımdır. Bir çay qaşığı ac qarına, səhər balına qəbul edirsən. Bir müddət, bir 10 gün müddətdə qurtqovucu xasiyyə malikdir. Limon həm də fitonsid xasiyyə malikdir. Çox güclü antibakterial təsirə malikdir. Bundan da onu demək, qrip xəstəliyində, tanzilitdə, anginalarda çox əvəzsizdir. Bir də immuniteti qaldırır. Yəni, limondan çoxlu miqdarda reseplər var. Güman edirəm ki, limon haqqında hələ veriliş boyu danışacaq. Amma bizim SMS-lərimiz də var. Yəni, tamaşaçılarımız da zəng vururlar. Telefonumuzu xatırladıram ki, 492-80-54 və 69-74 SMS ünvanımız açıqdır. Buyurun, zəng vurun. Əgər kim zəngə düşə bilmirsə, o zaman 69-74-də SMS vasitəsilə ünvanlaya bilər suallarını. O ki, qaldı bizim, deməli,
Bugünkü limon haqqında söhbətimiz təsadüfü deyil. Bu günlərdə havaların kəskin dəyişməsi, tez-tez gah isti olması, gah soyuq olması, yəni bilmirsən payızlı yoxsa qışlı yoxsa yaydır. Bir gün yaydan, bir gün yazdan, bir gün payızdan olur. Əslində qalanda gün ortayacan bir hava olur, axşamacan bir hava olur. Pencək yiyəndə soyuq olur, ədi isti olur, bir də görürsən ki, pencəyi çıxardırsan soyuq olur. Bilmirsən ki, nə geyinəsən. Buna görə də ən azı müəyyən tədbirləri ələ almaq lazımdır. Ona görə də biz limondan çox danışırıq ki, limondan istifadə etmək lazımdır, limonun əhəmiyyətini bilmək lazımdır ki, limon nə dərəcədə əhəmiyyətlidir. Mən isə istəyirəm ki, SMS-lərimizdən də bir neçəsini xatırladım. Belə ki, bizim bu günləri SMS-lərimizdə daha çox mədə bağırsaq xəstəlikləri ilə bağlı suallar. Məsələn, sizi çox sağ olun deyirəm, mən nə yesəm köp olur, xahiş edirəm. Tapılan bitkilərlə iki reçept verəsiz. Mən amma reçeptdən qabaq istəyirəm ki, Rüxsarə xanım, bir kiçik, bax bu köplərin səbəbi barədə bir kiçik izahat verəsiz. Yəni, elə bilirlər ki, bu bir köp, sadəcə olaraq köpdür və salam ona görə. Buyurun. Təşəkkür edirəm, Fikət müəllim. Təəssüf ki, bizim tamaşaçımız yaşını göstərməyib. Çünki köplər təkcə mədə bağırsaq sistemi xəstəliklərində deyil, mədə bağırsağı qətiyyən aidiyyəti olmayan digər xəstəliklərdən də əmələ gələ bilər. Məsələn, aidi bir yaşlı adamdırsa, aterosklerozu varsa, hipertaniyası varsa, onda köp əmələ gələ bilər. Hətta mədə bağırsaq sistemi çox yaxşı vəziyyətdə olsa belə. Ümumi, yəni bu faktları biz bilmədiyimiz üçün deyə bilərəm ki, mədə bağırsaq sistemi xəstəliklərindən, qaraciyyər xəstəlikləri, öd, mədə altı vəzinin bir sözlə həzm sisteminin hər bir xəstəliyi o köpü verə bilər. O ki, qaldı konkret tamaşaçımızın sualına tapılan bitkilərlə nə deyə bilərəm köpünü götürmək üçün? Çox geniş yayılmış nanə, çoban yastığı, dazı otu, ən geniş yayılan tapılan tamaşaçımızın təbirincə. Onları da bizim fitoterapevtlər deyəcək. Ən sadəsini mən dedim. Bir də istəyərdim ki, siz, məsələn, tutaq ki, belə bir köplər varsa, hansı müayinələri aparsın ki, xəstə gedib, yəni müayinələrin bilmirlər də, hansı həkimə geçsinlər, neyləsinlər? Bilirsiniz, Fikrət müəllim, məsəl üçün xəstələr bəzən o köp dedikdə, bəzən heç tam özləri belə anlamadığı bir şeyi köp deyə nəzərə çarpdırırlar. Məsələn, qastroözofagiyal refluks xəstəliyi var və yaxud da ki, yemək borusunun diafragma dəliyinin yırtığı. Orada ağırlıq, durğunluq hissiyatı olur. Bizim yanımıza gələn xəstələr deyir, doktor, köp məni öldürür. Yoxlayanda görürsən ki, əslində orada köp yoxdur. Sadəcə orada ağırlıq, durğunluq hissiyatı var və yaxud hipotonik tonus aşağı olan mədədir, motorik aşağıdır. Orada ağırlıq hissiyatını köp deyə qələmə verir. Birincisi o, təbii ki, gastroenterologa müraciət etməlidir. Həqiqətən o köp nədir, var mı, nə mənşəlidir? Ondan sonra müvafiq bir müayinələrdən keçməlidir. Yəni, bəri başdan saysız, hesabsız müayinələrdən keçməyə ehtiyac yoxdur. Təşəkkür edirəm. Ulduz xanım, belə alın. Yəni, o tapılan bitkilərin əsaslarını Rüxsarə xanım dedi. Bir-iki bitki də mən əlavə edərəm. Məsələn, boyma dərəndən, bir də qaraqınıqdan da istifadə etmək olar. Yəni, boyma dərən də ümumiyyətlə bütün say əzərləri... Onlar tapılır. Onlar da tapılır, bəli. Yəni, onlar da damar spazmı götürür, əsas xüsusiyyət spazmı götürür. Qaraqınıq da həmçin, həm spazmı götürür, həm də elə ümumiyyətlə qaz qovucu köpə qarşı istifadə olunur. Təşəkkür edirəm. Deməli, herbaflora firmasında köp əleyhinə yığıntı istehsal olunur, əgər bunu tapmasalar. Deməli, qaraqınıq, dazı, çoban yastığı bərabər miqdarda götürülür və qarışdırılır silir gündə 3 dəfə. Bu resept kömək etməsə, deməli, götürülür şüyüt meyvələri, pişik otu, kökü və dazı otu. Bunlar qarışdırılır və yeməkdən əvvəl, daha doğrusu yeməkdən 10 dəqiqə, 15 dəqiq əvvəl daxilə qabılınır gündə 3 dəfə. Təşəkkür edirəm, Füzur müəllim. Üzr istəyirəm. Herbafloranın çox yaxşı şüyüt çayı var. Çox gözəl effekti var, həqiqətən köpəliyinə. Təşəkkür edirəm. Xatırladıram ki, əziz tamaşaçılar, telefonumuz 492-80-54 və 69-74 SMS ünvanımız da açıqdır. Buyurun, zəng vurun. Nə suallarınız varsa telefon vasitəsilə buyurun, ünvanlayın. O ki, qaldı kim düşə bilmirsə və yaxud da ki, suallarınızı verə bilmirsə, 69-74-də SMS-lərinizi göndərə bilərsiniz. Mən də çalışıram ki, elə SMS-lərdən sualları oxuyun və bugün çalışacaq ki, hamısını demək olar ki, oxuyaq. O ki, qaldı, Füzuri müəllim, söz sizə düşmüşkən bir şey soruşmaq istəyirəm. Bax, SMS-lərdən biri deyir ki, arıqlamaq üçün hansı
çaylardan istifadə etmək olar. Biz bundan dəfələrlə danışmağımıza baxmayaraq, görünür tamaşaçımız ehtiyac duyur ki, bir də təkrarlayaq və yaxud da ola bilsin baxmayıb həmən mövzulara. Buyuruz, zəhmət olmasın. Deməli, arıqlamaq üçün Herbaflora firmasında 5 adda çay istehsal olunur. Bunun 5 adda çay istehsal etməmizin səbəbi də budur ki, arıqlamaq dərman bitkiləri arıqlamaq istəyən insanlar mütəmadi olaraq bir tərkibli bitkilərdən istifadə etməsi düzgün deyildir. Çünki bu tip çaylar bağırsağın peristaltikasının pozduğundan və bu çaylar təxminən 2-3 həftədən bir dəyişilmə şərti ilə dəyişdirilməlidir. Çünki bunlar dəyişdirilməyəndə bağırsaqlarda tonus peristaltika pozulur və çay içməyən zamanlarda bağırsaqlarda problemlər əmələ gəlir. Var, mən ilkin olaraq istifadə edə bilər birinci Afrodita çayından təxminən 2 həftə. Bir həftə fasilə verəndən sonra 90-60-90 çayı içə bilər. Çünki birinin tərkibi karkadi mənşəli sənadı və o birisi isə korakuruşina, çövrək murdarçanın qabığı əsasında hazırlanmışdır. Və bundan sonra istifadə edə bilər figura çayı və sonra şarmlüks çayı. Və sonra ideal çayı. İdeal çayı isə işlədici xüsusiyyəti az olduğundan, əsasən maddələr mübadiləsini sürətləndirdiyindən, ideal çayını təxminən bir ay, bir ay yarım müddətinə istifadə edə bilər. Təşəkkür edirəm, çox sağ olun. Yəni, arıqlamaq üçün çaylar olduqca çoxdur və bu çaylardan qəbul eləsəz, şübhəsiz ki, xüsusi bir kurs keçsəniz olar. Amma hər halda pəhriz saxlamaq yaddan çıxmamalıdır. Pəhriz də deyəndə tamaşaçılarımız o dəqiqə deyirlər ki, məsələn, dəfələrlə mən demişəm ki, soruşur ki, nə yeməyə lazımdır? Deyirəm ki, pəhriz saxlamaq lazımdır. Pəhriz deyən kimi deyir ki, mən gündə bir dəfə yeyirəm. Mən gündə bir dəfə yeyirəm deyəndə mən özüm mətəl qalıram ki, yəni bu cür arıqlamaq metodu yoxdur. Əslində qalanda gündə bir dəfə yemək o əksinə kökəlməyə də səbəb ola bilər, başqa xəstəliklərə də səbəb ola bilər. Ruxsarə xanım, istəyirəm elə buna bir aydınlıq gətirəsiniz. Yəni, tamamilə düzəyirsiniz Fikrət müəllim. Əksinə onun kökəlmə ehtimalı daha yüksəkdir. Xüsusilə günortadan sonra əgər o bir dəfə qidanı qəbul eləyirsə, çox ehtimal ki, o cürə qəbul eləyir. Nəinki arıqlamaq. Arıqlamaq üçün biz həmişə deyirik və yumorla hər dəmə xəstələrimə bir söz deyirəm ki, balaca bu ağzın zəncirini çəkmək lazımdır. Yəni, adət elədiyi, sevdiyi, xəmirli, yağlı, qızarmış, çox kalorili qidalardan istifadə eləməmək lazımdır. İkincisi, mütləq aktiv həyat tərzi, hərəkətlilik lazımdır. Çünki orada bir enerji balansı var. Bizim qəbul elədiyimiz enerji ilə xərclədiyimiz enerji bir-birinə uyğun gəlməlidir ki, artıq enerji pi şəklində depolaşmasın. Onu eləmək lazımdır. Və ondan sonra artıq qidalara diqqət eləmək lazımdır. Buxarda bişən qidalar olmalıdır. Un məmulatlarından çəkinməlidir, hətta qızarmış duzlu məmulatlardan çəkinməlidir, karbohidrat, asan mənimsənilən karbohidratlı qidalardan çəkinməlidir və çox vacib bir şey, Fikrət müəllim, arıqlamaq istəyən hər bir kəs yaxşı olar ki, axşam yeməyindən ya imtina etsin, ya onu çox ertədən yitsin yüngülvari yeməklərlə. Mən inandırıram ki, əgər hədsiz dərəcədə pəhriz gözləmədən, orta bir pəhriz gözləyərək, səhər yeməyini yesin, gün orta yeməyini yesin, axşam yeməyini yüngülvari və ertədən yesin. Heç bir kəskin sıxıntılı pəhriz olmadan 100% arıqlayacaqlar. Təşəkkür edirəm. Bir də xatırladıram ki, belə işlərdə təmrinlərin rolu az deyil. Yəni, fiziki hərəkətlər düşünüb tapmaq lazımdır. Əgər bunu xüsusi bir həkimlə məsləhətləşib tapmamışsınızsa, öz bədəninizə uyğun olan fiziki hərəkətlər tapmalısınız. Belə ki, hər bir bədənin özünün kompleksiyasına uyğun fiziki hərəkətləri mövcuddur. Fikir verərsiniz ki, məsələn, bir adam çox çərimsizdir, boyu balacadır, amma tutaq ki, ona daha yaxşı olar ki, dartınsın, yəni turnikdə dartınsın. Digər bir insanda, tutaq ki, boyu çox uzundursa, bu adam üzgüçülü ilə də məşğul ola bilər, ondan sonra başqa gimnastik təmrinlər də məşğul ola bilər. Yəni, təmrinləri seçmək lazımdır. Sonra qarın presləri və s. Bunların hamısı çox vacib şərtdir. Bəzən düşünürlər ki, heç bir təmrin etmədən elə arıqlamaq olar. Amma bunda da qarın sallanması baş verir. Sonra bəzən o qədər arıqlamaq olur ki, böyrək sallanması baş verir. Müxtəlif patologiyalara gətirib çıxartmasın deyə. Hər şeyi ölçüsündə və həkimlərlə məsləhətləşərək eləmək lazımdır. Yəni, bir şeyin elmi izahı, elmi testi olmadan onu etmək olmaz. Hətta
Uca Allah təbarükə təala deyir ki, biz hər şeyi elmimizlə ehtiva etdik. Yəni, Allah elmsiz bir şeyi fokusla yaratmadı, hər şeyi elmlə yaratdığı kimi. Biz də insan olaraq, Allahın bir yaradılmış bəndəsi olaraq hər şeyi elmimizlə ehtiva etməliyik. Ona görə də çalışmaq lazım ki, arıqlayanda da, kökələndə də hər şeyi məsləhətləşmək. Çox xoşum gəlir ki, Avropa xalqları bir işi görəndə bir neçə mütəxəssisi dəvət eləyirlər. Ondan çoxlu məsləhət alırlar. Yəni, biz də əslində Avropa xalqlarındanıq. Yəni, buna artıq rəayət eləmək. Çoxlu məsləhət alırlar. Ondan sonra, ümumi bir orta məxrəcə gələndən sonra, Həzrəti Əleyhissalam demişkən, hər şeydə bir orta yolu tutun. Orta yolu tutub gedəndə insan doğrudan da xoşbəxt olur. İnsan doğrudan da həyatda istədiyini əldə edir və məqsədinə çatmış olur. Gətməlim, çox düz deyirsiniz. Hətta Avropada misal gətirdiniz, tamamilə düz deyirsiniz. Bizim şərq müdrikliyində də belə bir aforizm var. Səhər yeməyini özün ye, gün orta yeməyini dostunla böl, axşam yeməyini düşməninə ver. Yəni, bu fəlsəfə qədimdən bəri bizdə şərqdə də var. Adi həqiqətdir. Təşəkkür edirəm. Bu arada biz reklamlara ayrılırıq. Qısa fasilədən sonra bir yerdə olacaq. Çarə efirdədir. Bu say Baxsel'dən gəlir. Sayın nəticəsini reklam